Parklanma ilə bağlı bizim problemlərimiz çox böyükdür. Parklanma şəhər salmanın bir parçasıdır. Amma biz şəhər salanda onu unutmuşuq. Elə bilin ki, ev tikmişik, pəncərə qoymamışıq və bugün havasızlıqdan boğuluruq. Avtosfer az xəbər verir ki, bu sözləri ictimai televiziyada yayımlanan Sabaha Saxlamayaq proqramında avtoekspert Elməddin Muradlı bildirib. Parklanma ilə bağlı siyasətimiz düzgün olmadı. Parklanma ilə bağlı nəzər almalıydıq ki, şəhər salmanın bir parçasıdır. Hətta adi bir dönərxana açanda onun parklanmasını düşünməliydik, düşünmədik. Nə bilim, o Rəşid Beyovtov küçəsində nə bilim, nə dönər, nə də əjdaha dönər, nə bilim, qaban dönər, nə dönər. Belə-belə şeylər çıxdı ortalığa və hamısında qabağda oldu maşınla. Bugün gedib hansını dindirirsən, deyir ki, bəs sahibkarlıq inkişaf eləməlidir, bəs mən nə edim? Axı o onu orada açanda kimsə ona öyrətdi mi ki, burada parklanmanı təşkil eləməlisən. Öyrətmə yox, tələb etmək lazım. Tələb etməliydilər, etmədilər. Yəni, bu da bir problemə gətirdi, çıxartdı. Parklanmanın əleyhinə yol polisi heç vaxt olmayıb. Bunu mən tam səmimi şəkildə deyirəm və dəfələrlə Baş Dövlət Yol Polis İdarəsinin rəisi Ramiz Zeynalovla da bu barədə söhbətimiz olub və Baş Dövlət Yol Polis İdarəsi Bakı Şəhər İcra Hakimiyyəti ilə birlikdə sahibkarlara açıq müraciət elədi ki, parklanma üçün nə təklifiniz varsa müraciət edin, biz sizə mümkün variantlarda kömək eləyəcəyik. İcazə verəcəyik, mərtəbəli parking tikəcəksiniz, zirzəmi formatında tikəcəksiniz, xüsusi qurğularla qalxan parklanmalar və yaxud da açıq şəraitində, yəni böyük bir ərazidə. Yəni biz baxırıq ki, bugün parklanmaya maraq aşağıdır, amma bina tikməyə maraq böyükdür. Binanı tikəndə də parklanma yerin nəzərə almırlar. Altın edirlər idman zalı, gözəllik salonu. Amma fikirləşmirlər ki, heç kim idmana belə də yerlənə-yerlənə gəlmir. Hamı maşınla gəlir ki, idman edirəm, çıxacaq, soyuq olacaq. Bəs maşını arada saxlayım? Yoxdur, sahibkar bu maraqlandırmır. Ekspertin dediklərinə görə dayanma durma nişanları təkcə avtobuslar üçün deyil, minik avtomobilləri üçün də, hər bir küçədə, hər bir prospektdə, həmçinin, bütün obyektlərin qarşısında qoyulmalıdır. Elməddin Muradlı taksi sürücülərinə də imkan yaratmağı təklif etdi. Taksi ilə bağlı yoldaş deyir ki, taksi harada dayanacaq? Məsələn, biz deyirik ki, taksi dayanmalıdır haradasa. İndiki mövcud qanuna görə heç bir saniyə də dayana bilməz. Yəni, bugün qanun bunu tələb edir. Amma mən hesab edirəm ki, bu bəzi küçələrdə ümumiyyətlə yanaşma dəyişilməlidir. Məsələn, Neftçilər prospektini gəlin götürək. Kuklay teatrının keçəndən sonra görmüşsünüz də yol sınır. Bir əlavə bir zolaq yaranır ki, orada hələ mən düzünə gedən tək-tük adam görmüşəm. O zolaqdan kimsə bulvara yan alıb saxlayanda və də hərəkət edəndə o zolaqdan istifadə edir. Bakı Nəqliyyat Agentliyinin iki nümayəndəsini dəvət elədim və yerində də göstərdim. Hətta bir çay da içdik. Dedim, qardaş, bax burada dəniz vağzalından bitir, başlayır bu Dalğa Plazanın yanından. Hətta Bayraq Meydanının yanından. O boy-bu-boy küçədə dayanma durma qadağandır. Məntiqli bir sual çıxır. Yol polisi də gəlir həmin yerdə sürücünü saxlayır ki, qayda pozmusan. Sən axşam saat 8-dən sonra bilirdi ki, bulvara insanlar gəlməlidir. Bəli. Onlar da maşın saxlayırlar. Ciddi bir tədbir olmadısa, heç kimə cərimə yazmırdılar. Amma Bakı Nəqliyyat Agentliyi götürürdü, saat 12-də aptekin qarşısında maşını saxlayıb düşürdün, saat 12-də aptekə gələn dəli deyil də, yəqin evdə uşağın qızdırması qalxıb, nəsə gəlib, vacib, ona cərimə yazırdı. Birin yarısı, bir də gördüm, kimsə səhər sosial şəbəkədə yazıb ki, gecə birin yarısı düşdüm aptekə və yaxud da mağazaya cərimə yazdı. Yaxşı, ictimai nəqliyyatı da verdə, minirsiniz, görürsünüz nə vəziyyətdir? Metro basabas, avtobus vaxtında gəlmir, o, bu, Koroğlu xab barədə dedi. Bərbat vəziyyət. Mən keçən dəfə də qeyd elədim ki, Koroğlu xabı tikdilər, metronu nəzərə almadılar ki, 5 avtobus gəlib, hərəsi də 60 nəfəri boşaldanda gəlir 300 nəfəri keçir. Bu 300 nəfər eyni vaxtda metroya daxil olanda metroda aləm qarışır bir-birinə. Bunu xronometrajın aparmalı idi. Metrodan bir dəfə soruşmadı. Çünki niyə? Hamı öz təkəbbürünü qoruyur. Abi, mən filan məmuram, mən niyə gedib ondan məsləhət almalıyam? Elməddin məhəm, sizin səsləndiyiniz kifayət qədər, yəni, İddialı, ciddi iddialı. İddialı demirəm, bunlar reallıqdır. İddiam edirsiniz, çünki həqiqətən əlinizdə fakt varmı ki, soruşmayıb? Keçən dəfə metronun nümayəndəsi burada oturmamışdı, deyir, bizlə məsuliyyətləşməyiblər, özləri xab tikiblər. Anar müəllim də deyir ki, taksi üçün də duracaq qoymayıblar. Xab o deməkdir ki, nəqliyyat mübadilə mərkəzi. Mən məsəl üçün mübadilə nədir? Dəyişmək, düzdürmü? Mən taksidən düşüb avtobusa minə bilərəm, avtobusdan düşüb metroya minə bilərəm. Sən avtobusa şərait yaradırsan, metroya şərait yaradırsan, taksini qovursan. Sonra da deyirsən, taksi, fərqlənmə nişanı al. Taksi orada dayanma, burada dayanma. Taksiyə də deyirsən, ayın axırı gətir, sosialı ödə, onu ödə, bunu ödə. Yazıq, neynəsin bəs yaxşı? Qeyd edək ki, Dövlət Yol Polisi İdarəsi də şəhərdə parklama ilə bağlı problemlərə tam dəstəyini verməyə hazırdır. Nurlan Sakitoğlu, Avtosfer AZ.